Noyabrın 23-ü cəzasızlığa qarşı beynəlxalq gündür. Azərbaycanda cinayət edib cəzasız qalanlar varmı? Nə qədər istəyirsiniz? İllər boyu bu davam edir. Və vaxt aşırı bir görüntü yaradılır ki, cəzalandırılırlar. Məsələn, 2005-ci ildə Hacı Məmmədov dəstəsi fiş olundu. Və istintak dövrü müəyyən olundu ki, onlar 10 illərdir bu cinayəti davam ediblər. Və bunu da hamı bilibdir. Amma hamı susur. Məqam gələndə öz aralarında bir razılıq olmayanda onu cəzalandırdılar. Ya bu illərim deyək MTN işi ilə məşhur olan bir iş. Yenə bu günlərim mətbuatdan izləyəndə görürsünüz ki, 10 illərdir ki, həmin Milli Təhlükəsizlik Nazirliyinin o səlahiyyət sahibləri iş adamlarının başına torba keçirib aparıb əmlakını əlindən alırmış. Amma yenə cəzasızlıqdır. Və bu günlərim hası deyək əsaslarla niyə məhz bu gün onları cəzalandırdılar, o da cəmiyyət üçün hələ şeydir, sirli. Yaxud deyək, 2005-ci ildə Zülfüqarı qardaşlarının başına torba keçirib, aparıb, Daxili İşlər Nazirliyinin mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində əmlakçılarının 80%-ni əlindən aldılar. Və biz bunu sənədlərlə bütün ölkəyə göstərdik. Torbanı keçirənlər bəlli, bugünlər bu əmlakçılar kimin adında bəlli, yadınızdadırsa da elə sizlə görüşdə dedik ki, güya həmin 100 milyon dəyəri olan zavodları Lerik rayonundan qərar adlı bir çoban alıbdır. Biz o çobanın da şəxsiyyətini sizə nümayiş elətdirdik. Amma bugün də həmin o cəzasızlıqdır. Düz 4 il öncə, noyabrın 23-də yazıcı publisist Rafiq Tağı qətlə yetirilib. 2005-ci il martın 2-sində jurnalist Elmar Hüseynov qətlə yetirilibdir. Milli Təhlükəsizlik Nazirliyinin zabiti Mahir Abdullayev itkin düşübdür, neçə illərdə onun istintaqı yekunlaşmır. Xədicə İsmailin, jurnalist Xədicə İsmailin yataq otağına gizli kamera qoyulmasıyla bağlı cinayət işi var. Belə cinayət işləri çoxdur. Bu cinayət işlərinin açılmamasının səbəbi nədir? İdarə etmə. Ancaq idarə etmə və hakimiyyətin istəyinin olmaması. Bunu bir çoxları bəzən qanunvericiliyin təkmil olmaması ilə bağlı istəyirlər, əlaqələndirirlər. Bir hissəsi istəyir ki, mütəxəssislərin olmaması ilə bağlı əlaqələndirir. Heç bir əsası yoxdur. Mən tam məsuliyyətlə sizə deyirəm ki, Azərbaycan qanunvericiliyi bugünlərin icra olunsa, Avropa ölkələrinə uyğun bir cəmiyyət bizdə də qurmaq olardı. Mütəxəssislərə gəldikdə isə yenə sizə əmin eləyirəm ki, əgər siyasi iradə olub tapşırıq verilsə, həm Daxil İşlər Nazirliyində, həm Milli Təhlükəsizlik Nazirliyində, həm prokurorluq sistemində kifayət qədər təcrübəli və savadlı şəxslər var ki, həmin cinayətləri dərhal açarlar. Sadəcə istək olmayıb açılmayıbdır. İndi, deyək, o qətillərdir və ilaxır bunlar. İndi güya bir bunun çətinliyi var, amma sizə deyirəm ki, çətinliyi yoxdur, istək yoxdur. Mənim özüm 2013-cü ildə banditizmdə bir müstəntiq çağırdı, vurdu, təhqir elədi, ölümlə təhdid elədi. Çıxdım bütün Azərbaycana bəyan elədim ki, bunu eləyən Canpolad Dağnam adlı birisidir. Onu cəzalandırmaq əvəzinə az müddət sonra onu mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin müstəntiq vəzifəsindən rəis vəzifəsinə qoydular. Yəni, hakimiyyət istəsəydi, həmin Dağnam indi cəza çəkmə müəssisəsində cəzasını çəkərdi. Amma hakimiyyətə sərf etdiyinə görə hakimiyyət əşkisinə onu mükafatlandırdı vəzifinə. İstək olsa, mən sizə əmin edirəm ki, sadaladığınız bütün cinayət işlərini açmasına bir ay kifayətdir. Azərbaycanda cinayət edib cəzasız qalmanın səbəblərini nədə axtarmaq lazımdır? Cəzasızlığın aradan qaldırılması üçün nə edilməlidir? Azərbaycanda normal cəmiyyətin olması üçün sadəcə qanunlar icra olunmalıdır. Bizdə seçki haqqında qanun var. Yəni, bələdiyyələrə seçki, parlamentə seçki, prezident seçkiləri. Amma bizdə seçki olurmu? Bu yaxınlarda parlament seçkiləri keçirildi. Heç ölkə hiss elədim ki, elə bir seçki keçirildi. Qanun pozuldu. Və o cürdə bütün qanunlar icrasız qalır. Və bunun hamısının kökündə duran
İndi biz deyirik ki, insan hüquq azadlığı pozulur, ölkədə korrupsiya tuğyan edir, rüşvət xorruq və digər insan haqlarının pozulması. Bunların hamısının aradan qaldırılmasına bircə addım lazımdır. Bələdiyyə seçkiləri, parlament seçkiləri və prezident seçkiləri şəffaf və dürüst keçirilməlidir. Mən ürək ağrısınla Milli Təhlükəsizlik Naziri ilə bağlı baş verənləri izləyirəm. Ona görə ki, Milli Təhlükəsizlik Naziri müstəqil dövlətin sütunlarından biridir. Bu keçmiş KGB deyil ki, biz sevinək ki, bax, onları yaxşı çarmıxa çəkirlər. Bu bizim dövlətimizin qoruyucusudur. Amma bir gün onunla baş verənlər bu biabırçılıqdır. Və bir günlərim sanki həm cəmiyyət, həm mətbuat, hamı bir-birindən bəsə girib ki, kim daha çox Milli Təhlükəsizlik Nazirinin ünvanına təhqir yağdıracaqdır. Amma bir dənə fikir yürüdən yoxdur ki, Milli Təhlükəsizlik Naziri heç bir işi, qanunsuz işi, prokurorun ya hakimin, hakimlərin icazəsi olmadan edə bilməzdir. İndi deyirlər qanunsuz həbsdər. Axı, Milli Təhlükəsizlik Naziri heç kim həbs edə bilməzdir. Onun həbs etməsi üçün sanksiya verən prokuror lazımdır, təqdimat verən prokuror lazımdır. Həmin təqdimatı baxıb təsdiq edən hakim lazımdır. Bu qədər generallar tutuldu. Niyə bir nəfər prokuror, bir nəfər hakim, bunlarla bir yerdə həmin işi görənlər? Niyə onlar cəzalmırlar? Nə qədər ki, belə seçilmişlərə qarşı cəza təyin ediləcəkdir, o qədər də bizim, bax, bu deyək, 2005-ci il Əlin Sanan Fərhad Əliyev işi, sonra nəlum Hacı Məmmədov işi, indi deyək, MTN işi, bu vaxt aşırı baş qatmaq üçün bu şovlar olacaqdır. Amma doğrudan bizdə, əgər hələ min illər bundan əvvəl qədim Yunanların bir deyimi olubdur. Dövlət iki halda sarsılar. Cinayət olub, cəza olmayanda, günahsıza cəza veriləndə. Bizdə bugün bu iki halın ikisində mövcud.